Rusiyanda bir neçə vilayət Ukraynanın raket və dron hücumuna məruz qalıb. Belqorod vilayətinə vampir reaktiv yaylım atəşi sistemindən zərbələr endirilib. Nəticədə yaşayış binaları və avtomobillərə ciddi ziyan dəyib. Hücum zamanı 2 nəfər həlak olub, 3 şəxs yaralanıb. Samara vilayətində isə pilotsuz uçuş aparatları eyni anda 2 neft emalı zavodunun ərazisinə düşüb. Bir neçə yerdə yanğın qeydə alınıb. Hücum nəticəsində xəsarət alanların olmadığı bildirilir. Kursk vilayətində dron hücumu olub. Rusiyanın hava hücumundan müdafiə sistemləri vilayət üzərində 5 ədəd təyyarəti pilotsuz uçuş aparatını məhv edib. Bir neçə yerdə dağıntılar qeydə alınıb. Təlafat barədə məlumat verilmir.